İndi biz Laçına bağlanırıq. Sərhəddəki vəziyyətlə bağlı ən son məlumatları hazırda bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Elnur Tofiq çatdıracaq. Salam Elnur, vəziyyət hal-hazırda necədir? Salam, gecəniz xeyir. Laçın sərhəd keçid məntəqəsindəyik. Bu vaxtda, bu saatda sakit, amma gərgin vəziyyət hökm sürür. Ötən gün axşam saatlarından başlayan gərginlik hələ də davam edir. Belə ki, günün xronikası ilə bağlı məlumatları sizə çatdırmaq istəyirəm. Bugün yenə həmin təxribatçı mənzərə qalmaqdadır. Qarşı tərəfdə 19 avtomobildən ibarət və Azərbaycanın Qarabağ İqtisadi Zonasına hərəkət etmək istəyən icazəsiz bir karvan dayanıb, Ermənistan tərəfdə aşırımlarda dayanıb. Gün ərzində bununla bağlı sizə görüntüləri təqdim etdik və gün ərzində daha bir intensivli müşahidə olundu. Həm Xankəndindən Gorus istiqamətinə, həm də Əks istiqamətinə Beynəlxalq Qızılxaç Komitəsinə aid avtomobillərin hərəkətini müşahidə etdik və dövlət sərhəd keçid məntəqəsində bütün prosedurlara əməl etməklə həm gömrükçülərimiz, həm sərhədçilərimiz keçən vətəndaşların sənədlərini, yüklərini yoxladıqdan sonra hər iki istiqamətə onların hərəkəti təmin edildi. Bəli, hələ ki sakitlik hökm sürür, qarşıda gecə var, biz də televiziya olaraq hadisələrin inkişafını burada izləyirik. Çatdıracaqlarım bunlardan ibarət idi, sözü yenidən sizə veririk. Təşəkkür edirəm Elnur və bir daha xatırladıram ki, Laçın sərhəd keçid məntəqəsindən son vəziyyətlə bağlı məlumatları bizə əməkdaşımız Elnur Tofiq çatdırdı.